Assalamu alaykum ya Abdullahi Hüseyin ve Ali ibn Hüseyin ve Ağladı Hüseyin ve Ashab-ı Hüseyin. 5.28'de Qaraqar evden çıkmışam. 9.25'dü. Bayrak meydana çatmışam, Dünya Göz Klinikasına. Allah'ın izniyle Aşura günü Qaraqar evden Bibi Həkimə xanımın ziyarətinə yürüyüş edirəm və o yürüyüşü öz əzizlərimin adından zamanı əmamına ehsan edirəm, qurbətən elə Allah. Hər birimizi də dəvət edirəm, Aşura günü, Ərbəyin günü bu gözəlliyə qatılarsınız. Allah zamanları lənət eləsin, Allah bizləri haqqa ilə eləsin.